Bugün onların günüdür. Saf, sevgi dolu, geleceğimiz olan uşaqların. Emektaşlarımızın iştirak etdiyi uşaq festivalına bir-birinden renkli görüntülər var. Gəlin izləyək. Bugün bayramdır, uşaqların bayramı. Bizi ürəkdən təbrik eləsin hamı. Uşaqların Beynəlxalq Müdafiəsi günündə Bakıda müxtəlif ümumtəhsil məktəblərinin şagirdləri bir araya gəlib. Uşaq festivalında iştirak edən böyük ürəkli balacalar suyun həyatımızdakı önəmini cəmiyyətə maraqlı formada çatdırıblar. Bizim burada yığışmamızın iki səbəbi var. Birincisi, bir yıl Uşaqların Müdafiəsi günü məktəbi. İkincisi isə su qorxusları olaraq. Bunun üçün biz suyumuzu qorumaq üçün bir çox məcidlər cəhmişik. Şagirdlərimiz arxada öz masamızdadır. Onu bildirmək istəyirik ki, suyumuzu qoruyaq. Əgər su olmasa biz yaşayamayız, su ilə yaşayırıq, su içirik, susuz həyat yoxdur. Məsələn, Afrikalılar görürsünüz ki, sudan əziyyət çəkir. Yəni, biz qısacası demək istəyir ki, suyumuzu tikləndirməyə. Festivalda uşaqlar vətənlərini necə sevdiklərini də nümayiş etdiriblər. Onların xarı bülbül, Şuşa qalası, bayrağımız və ordumuza aid işləri diqqət çəkib. Uşaqlar birlik, bərabərlik hiss edirlər bu festivalda, əylənirlər, şənlənirlər. Festivalın məqsədi nədən ibarətdir? Məqsəd ondan ibarətdir ki, bütün dünyada uşaqlar sülh içində mehriban yaşasınlar, onların qayğıya ehtiyacı var. Bizim gimnaziyamız bugün festivalda su qoruqçuları. Çünki bilirsiniz ki, bir damcı layihəsi çərçivəsində suyun qorunmasına ait məktəblərdə tədbirlər keçirilir. Ona görə su qoruqçularla qatılmışıq. Sistemçilərimiz buradadır. Bu şagirdlərimiz öz işlərini təqdim edirlər. İnsanla qulaq asın, ürəyimin səsinə, yer, göy, bərabər olmaz, bir köpə nəfəsinə, dolsun gülüşləri ilə. Qoy yaxından uzaqlar, dünyanın hər yerində xoşbəxt olsun uşaqlar.